Türkiyədə yaşayan Azərbaycanlı ziyalı, Türkiyə Prezident Administrasiyasının Təhlükəsizlik və Xarici Siyasət Komissiyasının üzvü professor Aygün Atların Qarabağ zəfəri 44 günün pərdarxası adlı kitabı işıq üzü görüb. Kitabın ön sözünü Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Türkiyə Respublikasının prezidenti Rəcəp Tayip Ərdoğan yazıb. Qeyd edək ki, kitab ilkin olaraq 2000 nüxsədə çap olunub və onun 500 nüxsəsi Azərbaycana göndərilib. Xatırladaq ki, Aygün Adtların 44 günün pərdarxası adlı kitabının nəşir məsləhətçisi Türkiyə prezidentinin sözçüsü İbrahim Kalındır.